Hər vaxtınız xeyir. Qərbi Azərbaycan xronikasının növbəti buraxılışı efirdədir. Müsahibimiz həkim, pediatr, şəhid atası Rizvan Əskərovdur. Xoş gəlmisiniz. Xoş olun. Rizvan həkim, sizin Qərbi Azərbaycana bağlılığınız nədən ibarətdir? Birisi, mənim atam da, anam da, hər ikisi Qərbi Azərbaycandan, Göyçə Mahalının Nərmanı kəndində doğulublar. Yəni, uşaqlıq dövrləri orada keçibdir. Sonra ermənilərin bu yürütdüyü siyasət nəticəsində Azərbaycan əhalisinin günü güzənin pisləşdiyinə görə onlar məcbur qalıb müharibədən əvvəl, yəni uşaqcan Azərbaycana köçüblər. Belə o vaxtdan da, o vaxtda belə deyək, köhnə Xanlar rayonu Tatır kəndində məskunlaşıblar. Təxminən 38-39-cu illərə təsadüf edir onların köçülməyi. Çünki o dövrlərdə ümumiyyətlə Göyçə mahalından çoxlu Azərbaycanlılar köçürüldü. Onlar qəsdən, ermənilər tərəfindən qəsdən, onların yaşayış şəraiti o qədər pisləşdi ki, onlar məcburən Azərbaycana pənah gətirdilər və əhalinin o dövrdə əhalinin yarısı demək olar ki, təzdən geri qayıtdı, öz əzəli torpaqlarına geri qayıtdı. Ancaq atam, anam bil, onlar qaldılar Azərbaycanda. Dolanışıq yox idi, çörək tapmaq mümkün deyildi. Həmən o dövrlərdə belə bir şeydi. Erməni əhalisi orada Azərbaycanlara qarşı hər cür vəhşiliyə əl atırdılar. Balaca uşaqdan deyim, böyüyə kim hər bir şey edirlər ki, onlar Azərbaycanlılar oradan köçüb geçsinlər, qaçıb geçsinlər daha doğrusu. Azərbaycanlıları o dövrdə məcburi sürətdə Göyçə mahalından qaçırdırlar. Ata-baba yurdunuz sizin yaddaşınızda hansı xatirələrlə qalıb? Mənim uşaqlı illərim demək olar ki, Göyçədə keçib, Nərmanı kəndində keçibdir. Çünki mən birinci sinifdən 8-ci sinifə kimi Nərmanı kəndi orta məktəbində oxumuşam. Demək olar ki, o uşaqlı illərimin ən gözəl günləri orada qalıbdır. Mənim təsəvvürümdə Nərmanlı kəndi belə canlanırdı. Nərmanlı kəndi ümumiyyətlə dağətəyi əraziyə yerləşirdi. Yerləşdiyi ərazi düzəngahdı. Düzəngahdı, çox münbit torpağı vardı. Əhalisi də, Azərbaycanın, Nərmanlı kəndinin özü demək olar ki, hamısı Azərbaycanlarında vardı. Orada erməni əhalisi yox idi. Onlar əsasən tütünçülük, taxılçılıq, maldarlıqla məşğul idilər. Və mənim nəzərimdə bir şey qalıbdır, əsl, belə deyək də, mən açıq demək istəyirəm, əsl Azərbaycanlara xas olan bütün adət, ənənə orada qalıbdır. Mənim yadımda da uşaqdan belə deyək də, orada hələ bəlkə də Sovet dövründə qadağa qorunmuş oruçluqdur, namaz qılmaqdır. O Göyçə mahalında, Nərmanlı kəndində o hökm sürürdü o dövrdə də. Noruz bayramında milli adət ənənələrimizin ən gözəl vaxtların, ən gözəl adət ənənələrin, ən gözəl nümunəsini mən həmən o Göyçədə, Nərmanı kəndində görmüşdüm. 50-cə Noruz bayramı qeyd olunurdu. Yəni, bu gözəl bir ab-hava sürürdü həmən dövrdə Nərmanı kəndində. Demək olar ki, mənim uşaqlığımın ən gözəl günləri, orta məktəbim orada keçibdi Nərmanıda. Nərmanı kəndinin təhsil sistemi, mən deyərdim, çox yüksək səviyyədə. Bəlkə də o vaxt, deyək ki, Ermənistan SSR-dən ən nümunəvi məktəblərdən biridir. Həmin məktəbin məzunu olan uşaqların böyük əksəriyyəti, demək olar ki, 90-95% Azərbaycanda ali təhsil institutlarına qəbul olurlar. Bu təhsil çox yüksək səviyyədə qurulmuşdur. Bilirsiniz necədir? Ümumiyyətlə, orada müəllimlərin tələbi çoxdur şagirdlərinə qarşı. Bundan əlavə, valideynlərin öz uşaqlarına qarşı tələbi çoxdur. Başqa kəndlərdən də, ətrafdakı kəndlərdən də gəlib Nərmanda oxuyurlar. Yəni, belə deyək ki, 10-15 km aralıqda olan kəndlərdən gəlib Nərmanda oxuyan uşaqlar vardı. Bu, mənim uşaqlı xatirəmdə dəqiq yadımdadır. Bizim məktəbin arxasında, böyründə o qoç abidələri, türk abidələri vardı. Çünki o vaxtı biz uşaqdır, biz onu bilmirdik. Sadəcə, belə deyək, uşaqcan oynayırdıq böyründə, başında, məktəbin arxasında, böyründə həqiqətən çox idi. Təsadüf deyil, yəqin bu ermənilərin o planlı surətdə elədikləri işlər idi. Yeni bir məktəb binası tikdilər. Həmən yeni məktəb binasını xüsusən gəldilər, həmən o tarixi abidələr olan yerə saldılar. Və həmən onun məktəbin tikintisinə əlaqədar bütün o tarixi abidələr hamısını məhv elədilər. Mən o vaxt uşaqdım, biz onu analiz edə bilməzdik. Ancaq mənə elə gəlir ki, onu yəqin ki, ermənilər özününküləşdirdilər, hamısını apardılar. Mənim atam, anam da, belə deyək, ildə 2 dəfə, 3 dəfə Nərmanlıya gəlirdilər. Orada qəribə bir adətdir. Nərmanlıya gələn kimi kəndi mollasını götürürdülər. Kənddə nə qədər həmən müddətdə yas yeri düşübdür, ölü yeri düşübdür. Bir-bir molla ilə bərabər həmin evləri gəzərdilər, başdağılığı verirdilər. Yəni, əhali ilə görüşürdülər. Yəni, bizim
qohum əqrabanı böyük əksəriyyəti Nərmanın kəndində qalmışdı. 1988-ci ilə qədər orada qalmışdı. Ona görə də atam deyirdi, anam deyirdi, belə Azərbaycanda olmasına baxmayaraq ki, Göyçə ilə Nərmanın kəndindən çox sıx əlaqədar idi. Mənim yadıma gəlir ki, Məzrə kəndindən xüsusi reys vardı, təyyarə reysi. Onunla mən özüm bir neçə dəfə o vaxtı Kirovad idi, Gəncə şəhərinə gedib gəlmişim bu vaxtı. O dövrdə ermənilərin azərbaycanlılara qarşı münasibətində ayrı seçkilik, dözümsüzlük hiss edirdinizmi? Əlbəttə hiss edirdim. Uşaqlıq xatirəmdə yadımda ki, biz orta məktəbdə olanda bayramda yeni şənliyində rayon mərkəzinə aparırdılar. Onda indi uşaq da belə deyildi, mahnı oxuyurdu, nə edirdi, bizə hədiyə verdi. Bizim müəllimlərimiz bizi o qədər ciddi qoruyurlar ki, belə bizə hələ o çatmırdı. Ancaq erməni uşaqların bizə qarşı belə münasibəti, baxışlarını biz hiss edirdik ki, müəllimlər bizi onlardan qoruyurlar. Ondan əlavə, mən həmişə belə də tətil vaxtı da deyək ki, Göyçədən atamanam bin yanına gəlirdim. Sonra qayıdıb gəndə mənim qohumlarım, Əlaqsa Zülfüqar kişi, rəhmətli Zülfüqar kişi, mən onlarda qalmışam. Belə deyək ki, neçə illər, birinci sinifdən 8-ci sinifə kimi onlarda qalmışam. O hər gün gəlir, mən orada gözür ki, birdən uşaq gələr, burada qalar. O da qorxurdu. Bütün qohum əqrəbalarım qorxurdu ki, yəni orada gəlib uşaq tək ora gəldi, ermənilər başına mini oynaca bilərlər. Yəni onlar axsaqqal idi, böyüdülər, bilirlər ki, ermənilər bizim cəmadın başına oynaca bilər. Və Azərbaycanda oxuyub, Göyçəyə, Nərmaniyə qayıdan vətəndaşlarımız, Azərbaycanın vətəndaşları, demək olar ki, işinin təminatı da qırmızı ışıq idi. Mümkün deyildi. Ondan başqa Azərbaycanlıların rayon mərkəzinə gedib gəlməyi bir problem bir iş, çox bir problem. Çünki ermənilər tərəfindən təhqir olunmaq, döyülmə hadisələri çox olubdu, çox. Xəstəxanalara düşən, mən özüm xəstəxanaya orada düşmüşəm. Xəstəxanaya düşəndə erməni həkimlərin yəni belə də ki problemləri olub bizlə Azərbaycanlı xəstələrlə problemlər, çox ciddi problemlər olurdu. Elə bil ki bu ermənilərin qanına yoluxmuş bir xəstəlikdir. Müalicə olunmayan bir xəstəlikdir. Mən əməliyyat olundum, yəni travma almışdı, əməliyyat olundu. Onda həmin həkim idi, erməni həkim, cərrah. Ağam Bekyan səhv eləmirəm tədə. Ancaq bizim qohumlar, yəni belə deyək ki, təkidlə imtina edirlərdi. Onun mənə belə deyək ki, tibbi mane edilməsində, müalicə olmasında kömək göstərmədi. İmtina etdi, başqa həkim çağırtırdılar evdən. O gəldi, mənə tibbi kömək göstərdi. Yəni bizim o qohumlar, əqrəbadır, hamısı bilirdi ki, bu həkim əsr cəllatdır da, əsr erməni cəllatdır. 1988-ci il hadisələrini necə xatırlayırsınız? O dövrdə hansı çətinliklərlə, hansı sınaqlarla üz-üzə qalmışsınız? 1988-ci ildə Xanlar rayonunda həkim işləyirdim. Yəni bunlar mənim gözümün qabağında olan hadisələr oldu. O vaxtı kütləvi surətdə deportasiya baş verdi, məcburən. Və onlar hamısı Xanlar rayonu, indiki Göygöl rayonunun ərazisində, belə deyək də, şosinin qırağında, Bakı Qazaq şosesinin qırağında hamısı bütün yüklərini töküb qalmışdılar. Göygöl rayonunun komendatı vardı. Komendatın əmrindən xüsusi post yaradılmışdı, şlaqbaum qoyulmuşdu. O Ermənistana gələn bir dənə Azərbaycanlı rayona buraxılmırdı. Onlar belə deyək ki, yağışda, qarda, orada bax küçədə hamısı yatışırdılar. Sonra da Azərbaycanlılar öz istəyinlə, öz belə deyək ki, tələblərinlə, başqa kənar yollarla özlərinə yurt qurdular. Rus əsgərlərinin köməyi ilə ermənilər çay kənddə, azadda öz istədiklərini edirlər. Mənim yadımdadır ki, biz Göygöldə işləyəndə həkim işləyirdik də, büdcə təşkilatına, maliyyələrinə təşkilat. Aylarla biz maaş almırdıq. Ancaq çay kəndin erməniləri Rus əsgərlərinin, silahlı Rus əsgərlərinin müşayiəti ilə gəldilər banka, bankdan maaşlarını pulunu alıb hər ay gedirdilər. Ancaq biz də 2 ay, 3 ay gözlürdük, maaş gözlürdük. Yəni burada da İkili münasibət həmişə hökum sürmüşdü. Ermənilər, bax, həmin bu Göygöl rayonu komendantının köməyi ilə öz istədiklərini elədilər. Mənim yadımdadır ki, onda neçə nəfər bizim öz qohumlar Tatılı kəndində gəlmişdilər. Orada Ermənistanda kəndə ermənilərin hücum eləməyi, onlara vaxt verməyi, ta ki, belə deyək ki, bir gün nəsər olmasa hamısınız qıracaq, bax, belə bu tələblər, çox ciddi tələblər qarşısında qalmışdılar. Ona görə onlar məcburən cəmadın yarısı Kəlbəcər tərəfdən, qarda, buzda, Kəlbəcər tərəfdən Azərbaycana keçmişdi. Yarısı da hərəsi bir yolla, məcburi sürətdə, zorla, belə deyək ki, canını qurtarmışdılar. Sizin oğlunuz Orxan Əsgərov ötən il yanvarın 27-sində İrandakı səfirliyimizə terror hücumu zamanı şəhidlik zirvəsinə uzalıb.
Maraqlıdır, Orxanın Qərbi Azərbaycanla bağlı təsəvvürləri, düşüncələri nədən ibarət idi? Sizinlə bu mövzuda söhbət edirdi mi? Orxan 1982-ci ildə Gəncədə doğulubdur. Yəni təəssüf olsun ki, yəni uşaqlıq illərinə düşdü. 88-ə qədər yəni o göçə gedə bilmədi. Ancaq Orxan özünü tanıyandan belə də ki, Bakı Dövlət Universitetinə qəbul olunandan sonra onun demək olar ki, yoldaşları, dostları böyük əsərləti Qərbi Azərbaycanadır. Elə olur ki, məni özü tanış edir ki, papa, bu Qərbi Azərbaycandan, bu göçədən də atası filan kəsi məni tanış edirdi belə. Ümumiyyətlə, onun Orxanın yaradıcılıq qabiliyyəti, axtarış qabiliyyəti çox güclüdür. Həmişə mənim atam yanına gələrdi, deyir ki, Nərmanlı kəndinin, Nərmanlı kənd filancı ildə yaradı, təxminən belə onun yeri qoyulubdur, onun kəndin əvvəlki adı nə olubdur, ta çıxır yurdu, orta kənd olubdur, sonra Hüseynqul ağalı olubdur. Bunların hamısını atama deyirdi. Atam soruşan deyir ki, bunlar haradan deyir ki, maraqlanan tapır. Yəni ona görə Orxanın axtarışları vardı. Orxanı, yenə deyim, Qərbi Azərbaycana qayıtmağı çox sevərdi, oranı görmək çox sevərdi, ancaq qismət olmadı. Mənim yadıma gəlir ki, Orxan hələ institut dövrlərində mənə deyirdi ki, papa, mənim imkanım olsa, o Sibirləri, Sibiri gəzərim, Sibir dağlarını gəzərim, ora əsr Türk dövlətin torpağı olubdur. Mən orada əsər yazardım. Sonra elə oldu ki, bu işə girdi. Sonra Madəyət papa, mən imkanım gələcək, yəqin ki, Allah köməklə, mən təqaüdə çıxanda mütləq edib əsər yazacağım. O da qismət olmadı. Bugün Orxanın arzularını onun övladları həyata keçirə bilirmi? Orxanın iki övladı var, bir qız övladı var, bir oğlan övladı var. Qızı Əsgərova Aysudur, 17 yaşı var. Oğlu ancaq kiçikdir, 2014-cü ildə. Ümumiyyətlə, Orxan arzusu bir üçün uşaqlarına ali təhsil vermək. Çünki axırıncı şehri İstanbulda olmuşdu. İstanbulda Orxan çox sıx kontakt yaratmağı bacarırdı. Orada xeyli tanışlar da var idi. Yəni, elə böyük qızı orada İstanbulda 10-cu sinifdə oxuyurdu. 3 il İstanbulda oxudu qızı. Və deyirdi ki, elə sən mütləq gəlib Türkiyədə tibüzə mütləq təhsil almalısın. Elə oldu ki, yəni, Orxan qızı da öz atasının arzularını yerinə yetirdi. Hal-hazırda Bursa'da tibb üzrə təhsil alır. Nə lazım gəlibdir, bu dəqiqə tətildədir, buradadır, yəni, burada Bakıdadır. Oğlu 4-cü sinifdə oxuyur, hal-hazırda 4-cü sinifdə oxuyur. Və hər ikisi də istəyirdi ki, atasının arzularını yerinə yetirməyə. Hazırda tarixi torpaqlarımız uğrunda mübarizənin yeni mərhələsindəyik. Bu istiqamətdə görülən işlər sizdə də vətənə qayıtmaq ümidini artırıbmı? Bir Qərbi Azərbaycanlı kimi məndə də böyük bir ümid var ki, biz Qərbi Azərbaycana qayıdacaq. Çünki ölkə rəhbəri, prezidentimiz bu məsələni konkretləşdirib ki, mütləq bir Qarabağ torpağı azad olundu. Qarabağ torpağı azad olunduqca növbəti mərhələ Qərbi Azərbaycandır. Biz də prezidentimizin bu siyasətini dəstəkləyirik və ümid varam ki, bu siyasət davam edəcək və biz bütün Qərbi Azərbaycanlılar öz ömrümüzdən belə də öz doğma atababa torpağımıza qayıdacağıq. Və o günlər yəqin ki, İnşallah görəcəyik. Studiyamıza gəldiyinizə görə təşəkkür edirik. Siz də çox sağ olun, dəvət elədiyinizə görə mən də minnətdaram. Mən ümid varam ki, arzu edirəm ki, yəni bir neçə ildən sonra sizin bu televiziya verilişləriniz Qərbi Azərbaycandan, Göyçədən gələcəkdir. Xatırladım ki, bugünkü müsahibimiz həkim-pediatr, şəhid atası Rizvan Əsgərov idi. Yolumuz Qərbi Azərbaycanadır.